Fevralın 1-də manatın devalvasiyasından və dollar məzənnəsinin artmasından sonra dollarla götürülən kreditlərin hansı məzənnə ilə qaytarılması barədə suallar yaranmışdı. Bununla əlaqədar olaraq Ombudsman və Göyçay rayon məhkəməsi Konstitusiya məhkəməsinə müraciət edərək qanunvericiliyin şərh edilməsinə xahiş etmişdi. Məsələni araşdıran Konstitusiya məhkəməsi qərarını açıqlayıb. Qərara əsasən kredit hansı valyuta ilə götürülübsə, həmin valyuta ilə də qaytarılmalıdır. Valyuta növü olaraq dollar və ya avro göstərilibsə, deməli ödəniş edilən zamanda dollar və ya avro ilə ödənişin həyata keçirilməsinə ehtiyac var. Kreditin bugünkü məzənnə ilə qaytarılması o deməkdir ki, dollarla kreditdə olan müştərinin aylıq ödənişi artacaq. Bunu nəzərə alan Konstitusiya məhkəməsi xarici valyutada verilən kreditlər üzrə kredit müddətinin uzadılması, faiz dərəcəsinin aşağı salınması və banklar tərəfindən digər güzəştlərin tətbiqini məqsədə uyğun sayıb. 5000 dollar kredit götürüb, 3000 dollar borcu var. Bu 3000 dolların banklar yəni biraz humanist addım atmalıdırlar ki, vətəndaş burada çox ziyana getməsin. Maliyyə vəziyyətini nəzərə alaraq özləri bunun üçün xüsusi bir qayda tərtib edəcəklər ki, hansı dövrə kimi müddət uzadılsın və faiz necə olsun. Qeyd edək ki, devalvasiyadan sonra banklar onsuz da dollarla kredit götürən müştərilərə bəzi güzəştlər tətbiq etmişdi. Dollarla kreditlərin illik faiz dərəcəsi 2% aşağı salınmış və müddəti uzadılmışdı. İqtisadçı Vüqar Bayramovun fikrincə isə Konstitusiya məhkəməsinin qərarından sonra banklar müştərilərə daha ciddi güzəştlər edə bilərlər. Bu da bankların gəlirlərinə mənfi təsir göstərməyəcək. Kommersiya banklarının təklif etdiyi seyrək kreditlər üzrə faiz dərəcəsi 24%-dirsə, o zaman həmin faizin 16%-ə qədər aşağı salınması mümkündür və təbii ki, sözgedən kredit faizinin 8% aşağı salınması həm imkan verəcək ki, yeni məzənnə ödəniş edilsə də belə vətəndaşların aylıq ödənişində kəskin artımlar olmasın. Eyni zamanda bu imkan verəcək ki, kommersiya bankları hətta faizlər aşağı salındıqdan sonra belə gəlir əldə edə bilsinlər. Xatırladaq ki, aprelin 1-nə olan məlumatlara görə ölkə banklarının kredit portfeli 20,6 milyard manat təşkil edir. Bunun da 8,4 milyard manatı xarici valyutada verilən kreditlərdir. Nərmin Nurəddin qızı, Elgün Hümbətov, Space.